Heydər Əliyev Fondunun dəstəyi ilə keçirilən qala konsert Azərbaycan mədəniyyətinin Rusiyada təbliği istiqamətində növbəti yüksək səviyyəli addımdır. Azərbaycanın həm dünya mədəniyyət arenasında, həm də MDB məkanında tanınmış musiqiçiləri Moskvanın Gelikon operasının səhnəsini fəth ediblər. Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva konsertdə iştirak edib. O konsertdən əvvəl musiqiçilərlə görüşüb. Неделя азербайджанской культуры в Москве. Открыто! Ура! Поздравляем всех. Bizim hamımızı təbrik edirəm, çünki bugün möhtəşəm gündür. Ona görə ki, bugün bayramdır. Biz artistlər üçün böyük fəxrdir ki, belə tədbirlərdə iştirak edirik. Ümid edirəm ki, belə tədbirlərin sayı çoxalacaq. Azərbaycan-Rusiya münasibətləri bütün mənalarda inkişaf edir və biz bu inkişafda iştirak edirik. Зрители ждёт потрясающий концерт. Tamaşaçıları möhtəşəm konsert gözləyir. Bu konsert Azərbaycanın unikal musiqi ulduzlarını bir araya toplayıb. Konsertdə həm Azərbaycan, həm də Rusiya klassik musiqi əsərləri səslənəcək. Düşünürəm ki, bu bizim Rus mədəniyyətinə, musiqisinə olan münasibətimizin, sevgimizin göstəricisi olacaq. Azərbaycanın əməkdar artisti Fuad İbrahimovun dirijorluğu ilə keçirilən konsertdə Ceyla Seyidova, Dinar Əliyeva, Elçin Əzizov, Elvin Gəniyev, Murad Adıgözəlzadə, Sahib Paşazadə, Şəhriyar İmanov, Yusif Eyvazov, Azərbaycan və Rusiya bəstəkarlarının əsərlərindən ibarət repertuar təqdim ediblər. Konsertdə Üzeyir Acıbəyli, Qara Qarayev, Fikrət Əmirov, Niyazi, Tofiq Quliyev, Fərhad Bədəlbəyli, Pyotr Çaykovski, Mikhail Glinka və digər bəstəkarların sevilən əsərləri səslənib. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.